Sumqayşəhər Altı Nömrəli Körpələr və Uşaq Bağçasında Ulu Öndər Heydər Əliyevin anadan olmasının 95 illiyinə həsr olunmuş tədbir keçirilib. Aksiyonda davam edən tədbiri giriş sözü ilə açan bağçanın müdiri Gülnara Babayeva, Ulu Öndərin müasir Azərbaycan dövlətinin qurulması istiqamətində atdığı mühüm addımlardan, elm, təhsil, mədəniyyət sahələrinin inkişafında göstərdiyi əvəzolunmaz xidmətlərdən, onun rəhbərliyi ilə gerçəkləşən geniş miqyaslı quruculuq proqramlarından danışdı. Gənclərə və uşaqlara göstərilən dövlət qayğısından danışan Natiq vurğuladı ki, dünya şöhrətli siyasətçi Heydər Əliyev hakimiyyətdə olduğu bütün dövrlərdə uşaqlara daim diqqət və qayğı göstərib, onların istedadına qiymət verib, inkişafı, təhsildə uğur qazanmaları üçün hər cür şərait yaradıb. Daha sonra çıxış edən 40 nömrəli Körpələr və Uşaq Bağçasının müdiri Nazilə Cəlilova, ümummilli lider Heydər Əliyevin müdürlük siyasətə, dönməz əqidəyə və tarixi uzaq görənliyə malik şəxsiyyət olduğunu vurğuladı. Sonra bağçanın balaca fidanlarını hazırladıqları ədəbi bədii kompozisiya nümayiş etdirildi. Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.